Ad şə Qəbələ rayonunun Bun qəsəbəsində ümumi sahəsi 90 kvadrat metr olan Elşad Ağaməhdova məxsus 1 mərtəbəli 2 otaq, 1 şüşə bənddən ibarət evdə baş verib. Yanğın zamanı evin yanar konstruksiyaları, evə əşyalarının bir qismi yanıb, qalan hissəsi yararsız vəziyyətə düşüb. Yanğının elektrik naqillərinin qısa qapanmasından yarandığı ehtimal olunur. Hadisə zamanı ev sahibi 56 yaşlı Elşad Ağaməhdov əlləri, ayaqları və bədənin digər hissəsini yanıq xəsarəti ilə Qəbələ rayon mərkəzi xə xəstəxanasına aparılıb. Hazırda orda müalicə davam edir. Hal-hazırda gördüyümüz evdən heç bir əsəramət qalmayıb. Yəni hər şey yanıb. Ağır gele xalininlərdir. Yəni texniki avadanlıqlar yanıb. Heç bir şey çıxardanmaduq. Qardaşım özü də bir dəqiqə xəstəxanadadır. Uşaqları da yanındadır. Elə bir ki, iki ayağı, əlləri yanıb, qolları da yanıbdı. Hətta telefonu da tuta bilmir əlində. Yəni cüzi yanır xəsarət alıb. Hadisə yerinə gələn Qəbələ rayon Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri tərəfindən yanğın söndürülüb. Ətraf evlərə yayılmasının qarşısı alınıb. Faqla bağlı araşdırma aparılır. Şəmsistan Fikrətli Rəhman Həkimzadə Dünya TV